Mingəçevir şəhər polis şöbəsinin əməkdaşları dələduzluq etməkdə şübhəli bilinən 35 yaşlı Vüsal Xəlilovu saxlayıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, Vüsal Xəlilov zərər çəkənlərin etibarından sui-istifadə edərək onların ir və xırdabuynuzlu heyvanlarını ələ keçirib. Bu kimi dələduzluq əməlləri ilə o 8 nəfərə 3000 manat maddi ziyan vurub. Saxlanılan şəxs zərər çəkmişlərdən aldığı heyvanların dəyərindən ucuz qiymətə satdığını bildirib. Məhkəmənin qərarı ilə Vüsal Xəlilov barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir. Həmin şəxsin qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar olsa, bu barədə polis orqanlarına məlumat verə bilərlər. Sevindi Lakifoğlu, Bugün TV.